yadıma düşmüşsən. Bu gece yadıma düşmüşsən yenə. Yuxum ərşə qalxıb göylər ağlayır. Yenə də yadıma düşmüşsən mənim, onsuz da ömürdən bir şey qalmayıb. Elədi dərginəm, elə yazığam. Sovulmuş şəhərin qatarı kimi. Nə qədər çalışdım, bir yol tapmadım. Qəlbinə pas atmış açarı kimi. Bu gecə yadıma düşmüşsən yenə, saçımın ağına baxıb utandım, ömür sona yetir, dayanma, tez gəl. Elə hey tələsdim, yenə yubandım. Ədalət sorğuya çəkirmi məni? Bu necə yalandır, mənsə yalançı? Əgər bir an belə unutmadımsa, bəs necə yadıma salıram səni? Bəs necə yadıma salıram?